Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Beynəlxalq Atom Enerjisi Agentliyinin baş direktoru Rafael Grossi'nin İranın nüvə obyektlərinə hücumun qanunsuz olması ilə bağlı çıxışını heç bir əhmiyyəti yoxdur. Oxu24.com Ahraza istinadən xəbər verir ki, bunu İsrailin baş naziri Benjamin Netanyahu deyib. Grossi'nin fikirləri ilə razı deyiləm. İsrail'i məhv etməyə çalışan bir sistemin kütləvi qırğın silahlarına sahib olmasına icazə verməliyik. Baş nazir bildirib. Qeyd edək ki, Rafael Grossi Tehranda çıxışı zamanı Amerika və İsrailin İranın nüvə obyektlərinə hücum etmək istəyini qanunsuz cəhd adlandırıb.